Bu gün 9 may dünya tarixinə qələbə günü kimi daxil olub. 1945-ci ilin bu günü faşizm üzərində qələbə qazanılaraq 2-ci Dünya müharibəsinə son qoyulub. Hər il milyonlarla insan bu əlamətlər günü böyük coşqu və minnətdarlıq hissi ilə qeyd edir. Sovet İttifaqı və onun müttəfiqləri 4 illik qanlı müharibədən sonra nasist Almaniyasını məğlub edərək Avropaya sülh və azadlıq bəxş etdilər. Bu qələbə uğrunda milyonlarla insan həyatını itirdi. Ön cəbhədə vuruşdu, arxa cəbhədə isə zəhməti ilə bu tarixi zəfərin əldə olunmasına töhfə verdi. Qızıl Meydanda Böyük Vətən müharibəsində qələbənin 80 illiyinə həsr olunmuş parad keçirilir. Paradda bir çox ölkə liderləri, o cümlədən Çin Respublikasının prezidenti Xi Jinping iştirak edib. Qeyd edək ki, Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Moskvada keçirilən paradda iştirak edə bilməsə də, bu parada Türkiyə modeli əsasında yaradılmış komando briqadasını göndərib. Bu birliklər 44 günlük müharibədən sonra yaradılıb və əsasən azad edilmiş torpaqlarda yerləşirlər. ABŞ prezident Donald Trumpın sərəncamına əsasən qələbəni mayın 8-də qeyd etdi. Avropa isə mayın 8-də, yəni Avropalıların həmrəylik günündə qeyd etdi. Rusiya prezidenti Vladimir Putin 3 günlük atəşkəs elan etmişdi. Zelenski isə parad üçün Moskvaya toplaşan ölkə rəhbərlərinin təhlükəsizliyinə zəmanət vermədiyini açıqladı. Yəni Ukrayna ordusu hər an Qızıl Meydanı vura bilər.